Salyan da xüsusi təyinatlı qüvvələrin baş kəziri, Vətən müharibəsi qəhrəmanı Şəhid Süphan Cəbrayilovun haqqında çəkilən Qoruyucu Mələk sənədli filminin təqdimatı keçirilib. Təqdimat mərasimində Salyan rayon icra hakimiyyətinin hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, qazilər, Süphan Cəbrayilovun ailə üzvləri, döyüş yoldaşları və dostları iştirak ediblər. Çıxış edənlər bildiriblər ki, Salyanın Maruslu kəndində anadan olan Süphan Cəbrayilov 2002-ci ildə xüsusi təyinatlı qüvvələrdə hərbi xidmətə başlayıb. Vətən müharibəsində suq Şan Füzuli Hadrut Cəbrayıl Zəngilan və Qubadlının azad olunmasında iştirak edən qəhrəman yüzlərlə erməni dəğasını və düşmənin texnikasını məhv edib. Süphan Cəbrayilov aprel döyüşlərində də xüsusi igidliklər göstərib. Lələtəpənin alınmasında qəhrəmanlıqla vuruşub. Cəbi ləqəbi ilə tanınan başqezir 19 oktyabrda Qubadlı uğrunda gedən şiddətli döyüşlərdə düşmən snayperinin gülləsinə tuş gələrək şəhirli zirvəsini ələyib. Nəişin etrar zonadan çıxarıldıqdan sonra doğulduğu gün oktyobrun 23-də yaşadığı Sumqayıt şəhər şəhidlər yabanında torpağa tapşırılıb. Sonra Süphan Cəbrayilov hafsr olan qoruyucu mələk sənədli filmi nümayiş olunub. Xronometrajı 35 dəqiqə olan filmdə Süphan Cəbrayilovun keçdiyi döyüşlərdən xronikalar, doğmalarının silahdaşlarının xatirələri, müharibə zamanı lenti alınan görüntülər əksin tapıb. Filmin rejisoru Əmin Əfəndiyevdir. Qeyd edək ki, xüsusi təyinatlı qüvvələrin baş geziri, Vətən müharibəsi qəhrəmanı, şəhid Süphan Cəbrayilov ölümündən sonra Vətən müharibəsi qəhrəmanı fəxri adına Vətən uğrunda Cəbrayilovun azad olmasına görə fiziyoinin azad olmasına görə və Xocavəndin azad olmasına görə medalları ilə təltif edilib. 2022-ci ildə Mədəniyyət Nazirliyinin sifarişi ilə Sənnama Filmsənədi Filmlər studiyasında ərsiyə gəlib. Film ə, oktyabr aylarında çəkilib. Ə, əsas çəkiliş məkanı olub ə, qəhrəmanımızın doğulduğu ə, Səryan ə, şəhəri ə, və Marışlı kəndidir və onun sonradan yaşadığı Sumqayıt şəhərində olub.